Esselamu Aleyküm. Allah'ın salamı hamının üzerine olsun. Değerli izleyiciler. Yarıda kalanlar, daha doğrusu diyek, yolun yarısında, yani iman getirmek mövzusunda yarıda kalıp davam elətdirməyənlər. Məsələ belədir ki, cəmiyyətimizdə istər həm aşağı yaş təbəqəsində gənclər olsun, 40 yaş keçənlər və ya daha yaşlılar arasında daha çoxdur. İnsanlar əsas tələb olunan şeyi yerinə yetiriblər. Yəni ən birinci insandan tələb olunan Allaha iman gətirməkdir. Onun təkliyinə şəhadət etməkdir. Onun peyğəmbərini təsdiqləməkdir. Bunu etməklə insan iman dairəsinə girir. Amma sonra bu iman dairəsini bünövrəli şəkildə davam elətdirmək üçün onun tələbləri var. Ona görə yəni bu məsələni daha rahat başa düşmək üçün biz dünyavi misallara yönələk. Çünki Uca Allah da Rəbbimiz Quran-ı Kərimdə insanlara misallar çəkməklə onlara bəzi həqiqətləri başa salmaq istəyir. Və ona görə də bu məsələni belə izah edək. Sanki biz dünyada bir ev tikirik, düzdür? Bünövrə qururuq. Bina divarları qaldırılır, pəncərələr üçün yerlər qoyulur, qapılar və s. Elə bil ki, biz bu işi başladıq və gəlib müəyyən bir yerə çatdıq ki, üstü bağlanmayıb hələ, pəncərələr qoyulmayıb, istilik çəkilməyib və s. Və bunlar hamısı bizim əlimizdə resurslar var bunu etmək üçün, düzdür? Yəni normalda hamımız nə edirik? Bu işi davam etdiririk. Əgər əlimizdə resurs varsa, imkan varsa, sağlamlıq varsa, maddiyyat varsa, pul varsa, biz bu işimizi davam etdiririk. Çünki o tikəcəyimiz ev sabah bizim yaşlı vaxtımız üçün bir məva, bir sığınacaqdır. Ona görə də yəni ağıllı insan, hər bir ağıllı insan bu işi edir. Hətta əlində resurs olmasa, imkan olmasa belə, bacarığı varsa, kənardan borc alıb və ya müəyyən yollarla çalışır ki, bu gələcəyi üçün garanti olan bir evi, rahatçılıq yerini inşa etsin. Və siz təsəvvürə gətirin ki, insan yəni əlində imkan olduğu halda bu işləri yarımçıq qoyur. Yəni sabah əlində maddiyyat bitəndən sonra nə baş verəcək? Yarımçıq bir ev ona ya fayda ümumiyyətlə verməyəcək və ya çox az bir fayda verəcək bir həqiqətlə üz-üzə qalacaq. O da yarımçıq tikilmiş evdir, üstü yox. Soyuqdan qoruna bilmir, istidə qala bilmir. Və təsəvvürə gətirin ki, iman məsələsi də belədir. Yəni biz Allahın təkliyinə inanmışıqsa, onun peyğəmbərini təsdiqləmişiksə, onda biz onların dediklərini də təsdiqləməliyik və ona əməl etməliyik. Əgər əməl etməsək, Uca Allahın buyurduqları ilə maraqlanmasaq, onun peyğəmbərinin bizə tövsiyələrindən maraqlanmasaq, bu məsələdə zəhmət çəkməsək, təbii ki, bu məsələlər hamısı zəhmət tələb edir. Necə ki, biz bu dünyada bir çox problemlərlə, çətinliklərlə qarşılaşırıq, öyrənirik, soruşuruq, araşdırırıq, özümüz bu məsələdə özümüzü yoruruq ki, hətta mənfəətdən geridə qalmayaq. Maddiyyat məsələlərində biz belə. Eləcə də bizim dinimiz də bizim ən böyük maddiyyatımızdır. Yəni gələcəkdə bundan daha böyük bir maddi həyat var. Axirət həyatı var. Cənnət var, cəhənnəm var. Ona görə bir adam əgər iman gətiribsə, artıq bu yola qədəm qoyubsa, Allahın təkliyinə şəhadət edib, onun peyğəmbərinin haqq olduğunu təsdiqləyibsə, onda bu məsələdə ciddi davam etməlidir. Əgər ciddi davam etməsə, onda o yarımçıq evin misalına bənzəyər ki, əlində resurs ola-ola evi yarımçıq tikir, üstünü bağlamır, pəncərələrini qoymur və evi bu formada buraxır və sonunda elə bir yaşlı vaxtı gəlir ki, artıq əlində resurs yox, evdə yarımçıq qalıb. Yəni, eləcə də bu həyat bizim Allah tərəfindən bizə verilən bir resursdur. Bunu istifadə etməliyik. Bu həyatı düzgün şəkildə istifadə etməliyik. Bu dünyanın olan maddiyyatı hər şey itib gedəcək. Amma bizim etdiyimiz əməllər hamısı bizim üçün saxlanılır. Fərqi yoxdur, istər mənfi
əməllər və istər müsbət tərəfdən. Ona görə də yəni yaxşı olar ki, əgər bu məsələdə biz qədəm qoymuşuqsa, Allaha inanmışıqsa, onun peyğəmbərinə, sonra davam etməliyik. Uca Allah Quran-Kərimdə buyurur ki, يا أيها الذين آمنوا ادخلوا في السلم كافة ولا تتبعوا خطوات الشيطان. Ey iman gətirənlər, salamatçılığa, yəni İslama bütövlüklə girin. Yəni dinin bütün məsələlərini götürün və şeytanın addımları ilə getməyin. Yəni uca Rəbbimiz iman gətirənlərə müraciət edir. Görürsünüz, yəni insanlar ola bilər ki, iman gətiriblər, amma İslama tam olaraq girməyiblər. Yəni İslamı bütövlüklə əhatə etməyiblər öz əməllərində. Ona görə Allah Taala onlara müraciət edir. Çünki bu onların xeyridir, faydasıdır, mənfəətidir ki, ey iman gətirənlər, İslama tam olaraq girin. Yəni və ona görə də yəni misal, bu çəkdiyimiz misal o şəxslərədir ki, onlar gəlib yarımçıq qalıblar və yolunu davam elətdirmirlər. Onların misalı da elə həmən çəkdiyimiz ev misalı kimidir və ondan daha ağırdır, ev misalı daha yüngüldür. Ev dünya problemlərini həll etmək üçündür, amma bizim daha ondan böyük problemlərimiz var ki, o da axirət məsələləridir ki, insanın qəbir evi var, ondan sonra diriləcəyi gün əbədiyyətə qovuşacağı daha böyük bir maddi həyatı var ki, onun üçün çalışmaq lazımdır. Ona görə ağıl sahiblər bu məsələni yəni yarımçıq qoymamalıdır, belə davam etdirməlidir. Və hər birimizin ətrafında əziz insanlar var ki, onlar bu mərhələdədirlər. Ona görə yəni bir daha yenə təzədən düşünsünlər. Çünki Allah Taala'nın bu bizə verdiyi ömür böyük bir əmanətdir və təbii ki, çox da qısa keçən bir şeydir. İnsan nə qədər 100 ildə yaşasa çox, yəni ömrün sonunda insan görür ki, yəni əslində çox deyildi. Ona görə də yəni dəyməz ki, insan yəni bu verilən vaxtı zay eləsin, ağıl sahibləri düşünsünlər və yolun yarısında qalmasınlar. Uca Rəbbimizin çağırışına icabət eləsinlər ki, ey iman gətirənlər, İslama tam girin. Yəni Allah Taala'nın əmrlərinə məhəl qoyun, fikir verin. Yəni deməyin ki, yəni bəsdir, mən inandım, Allahı təkləşdirdim, onun mövcudluğuna iman gətirdim, onun şəriki olmadığını təsdiqlədim, peyğəmbərinə iman gətirdim və bu qədər xeyir. Bu qədər olsaydı Allah Taala iman gətirənlərə müraciət etməzdi. Necə ki, bayaqki ayədə ey iman gətirənlər, İslama bütövlüklə girin, tam girin. Çünki bunu etməsək, onda biz yarıda qalarıq. Necə ki, o evin misalındakı kimi, yəni sonda o ev bizə fayda verməz və ya çox az verər. Ona görə də bu məsələdə diqqətli olaq. Çox, necə deyirlər, dərin düşünək. Çünki bu ən böyük, necə deyirlər, mənəvi və maddi mənfəətdir. Ona görə bu böyük bir maddi və mənəvi mənfəəti əldən verməyək. Qarşıda çox böyük bir davamiyyətli, bitməyən bir həyat var. Ona görə yəni bu məsələdə diqqətli olaq. Allah hamını xeyirə müvəffəq eləsin. Vəssalamu aleykum və rəhmətullah.